İyun ayının 20-si ümumdünya qaçqınlar günü kimi təqvimə düşüb. Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyası 4 dekabr 2000-ci il tarixdə bu xüsusda qətnamə qəbul etmişdir. Beynəlxalq təşkilatın verdiyi məlumata görə hazırda dünyada 70 milyondan çox insan qaçqınlıq həyatı yaşayır və təəssüf ki, onlar vətəndaşı olduğu ölkənin himayəsindən kənarda qalmaqla irqi əlamətinə, milliyyətinə, müəyyən sosial qrupa mənsubluğuna, siyasi əqidəsinə, dini etiqadına görə təqiblərə məruz qalır. Birləşmiş Millətlər Təşkilatının açıqlamasına görə ümumi sayın 4-də 1-i Pakistan, İran, Suriya kimi dövlətlərin payına düşür. Dəfələrlə erməni soyqırımına məruz qalan xalqımız öz torpaqlarında 30 ildən artıqdır ki, qaçqın həyatı yaşayır. Sonuncu dəfə 250 min Azərbaycanlı Ermənistandakı tarixi torpaqlarımızdan qovularaq Azərbaycana pənah gətirib, 700 minə yaxın soydaşımız Dağlıq Qarabağdan, ətraf rayonlardan, Füzulidən, Cəbrayıldan, Qubadlıdan, Zəngilandan didərgin düşərək 67 rayonun 1600 məntəqəsində müvəqqəti məskunlaşıblar. Fərqanə hadisələri ilə əlaqədar Orta Asiyadan köçkün gəlib ölkəmizdə sığınacaq tapmış axısqa türklərin sayı 50 min hesablanır. Dünya ölkələrində olduğu kimi Respublikamızda da 20 iyun Ümumdünya Qaçqınlar Günü kimi qeyd olunur. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində qaçqın və məcburi köçkün vəziyyətinə düşmüş soydaşlarımızın hazırki durumu bugün dövlətimizin səyi nəticəsində xeyli yaxşılaşıb. Lakin hələ də onlar öz doğma yurt yuvalarına qayıda bilmirlər. İnanırıq ki, vaxt gələcək, Azərbaycanın haqq səsi bütün dünyada var qüvvəsi ilə eşidiləcək, millətimizin bəxtinə zorən yazılmış qaçqınlıq qismətin qaçılmaz olmayacaqdır.